Radiosu hörmətli Ümid Televiziyasının daimi izləyiciləri. Hər zaman olduğu kimi sizlərin qarşısında mən Sevda Bəxtiyar qızı. Bu günlərim sizi Şirvan şəhərindən salamlayıram. Şirvan şəhərinə gəlməyimizdə məqsədimiz isə bir imkansız ailənin müraciətidir. Salam, xoş gördük Zərfə xanım. Buyurun, şikayətiniz nə ilə bağlıdır? Bizi nə üçün çağırmışsınız? Dərdiniz nədir? Biz sizə necə kömək eləyə bilərik? Dərdim budur ki, qızım, mən şəkər xəstəsiyəm. Bir qılçam kəsiblər, 2 aydır. Yəni, heç bir yerdən köməyim yoxdur. İşləmirəm, 60 mat pensiya alıram. Yəni, mən onunla dolanıram. Mən iynəm dudur, dərman dudur, yeməyim dudur. Bütün tələbatım o 60 mat ödəyir. Ödəməlidir. 60 matla da mən nə eləyə bilərəm ki? Sonra yaşadığım evdə görürsünüz. Fakt, 20 ildir bu evdə yaşayıram. Yəni, hörmətli prezidentimiz prezident seçiləndə məni bu evə propiskaya aldılar, qeydiyyata düşdüm. Ondan sonra uşaqlarım, 2 oğlum var, oğlanlarımı bura propiska eləmədilər. Yəni, sonra problemlərimiz oldu, dolana bilmədim. Getdim, müraciət elədim icra hakimiyyətinə. Dedi ki, dedim, bəs mən məktəbə uşaq göndərirəm, 4-cüsün və 2-dən gələcəyin əskərin göndərirəm. Mən imkanım yoxdur onları məktəbə göndərmək. Paldan, paltardan, nədənsə dərslə lazımatdan mənə köməkliyə eləyin. Elmirə xanım mənə göstəriş verdi ki, gətir uşaqları at, bura verəcəm dövlətə. Dövlət əgər mən uşağımı saxlayacaqsa, mən uşağımı saxlaya bilmirəm, deyil, mənə sual verdim. Əgər mən sənə yardım istəyirəm, demirəm uşaqlarımı verim, sən saxla, dövlətə ver. Dövlətə vermək olsa, özüm aparıb uşaqlarımı dövlətə verirəm. Uşaqdan dövlətə vermək olarmı uşağı? Bəs mən nə üçün onu dünyaya gətirmişəm, gətirib mən evladım? Ki, yəni, sabahlarım bir gələcəyin evladı kimi, nə bilim, o bəlkə həkim olacaq, bəlkə professor olacaq, bəlkə mühəndis olacaq. Mən onu niyə dövlətə verməliyəm ki? Yəni, mən özüm də saxlaya bilərəm, mən sənə yardım istəyirəm. Məsə, qayıtdım, kör peşman gəldim evimə. Evimin sənət barədə çox, icra hakimədə çox vaxtı müraciət eləmişəm. Deyiblər ki, dəmir yolun ərazisidir, orada olmaz. Əgər dəmir yolun ərazisidir, dəmir yolun ərazisində hər bir şey tikilə bilir. Ev tikilə bilmir, mənim də sağım, solum, qonşularım var. Və nə yaxşı olarım var, mənim sənətim olmur. Belə qaldı, köməkli eləmədilər. Özüm də xəstəyəm, şəkər xəstəsiyəm, bir ayağımı kəsiblər, 2 aydır. Yəni, çox imkansızam. Evimin şəraitini də görürsünüz, ya evimi düzəldə bilirəm. Yerim simentdir, simentin üstündə, xəstə adam simentin üstündə yaşayıram. Yəni, dövlətimdən nə köməkli lazımdırsa, onu istəyirəm. Mən 2 nəvəmi, 3 nəvəmi, hal-hazırda indi 3-cüdür, 3 nəvəm, bir gəlinim həmən qonşunun evində propiskadadır. Yəni, mən icra hakimiyyətindən bir göstəriş vermədilər ki, mən uşaqlarım öz evimə propiskaya düşsün. Ki, evin sənəti yoxdur. 90-cı ildə verilib o sənət anama. Amma mən 99-da anamın evində yaşamışam. Başlamışam yaşamaq, yoldaşımla gedib Rusiyaya uzaqlaşmışıq. Mən də dolana bilmədim, uşaqlarımı götürdüm, gəldim bura, anamın evinə. Getdim namizət doktorun yanına, namizət doktora vəziyyətimi danışdım. Dedi ki, mən sən əməliyyat eləyərəm. Həftə, demək 6-cı gün idi biz gedəndə. Dedi, 1-ci gün gəl, mən sən əməliyyat eləyəm. Getdim. Allah kömək olsun, saldı əməliyyata, barmaqlarımı götürdü 2 barmağımı. Nəsə qan lazım oldu, uşaqlar qan verdilər, qan köçürdü, 3-cü barmağım qaraldı. Hə, dedi ki, yox, duplir olmamasan, bilmək olmaz şey. Daha mən gündə 1 barmaq, 2 barmaq kəsmənlə deyil ki, yenə mən təkrar göndərdi namazovun yanına. Getdim, dedi ki, sənin ayağın dizəni kəsilməlidir. Hə, oğlum çox pis oldu ki, o sözə görə. Hə, gəldi, dedim sağ ol. Nəsə durur çıxdıq, gəldik evimizə. Gəldik, səhəri getdim doktorumun yanına. Dedim, doktor, namizət, Xankişiyev namizət. Hə, dedi ki, bir fikirləşərik. Nəsə köməkliyinə, onun köməkliyinə, oğlumun köməkliyinə göndərdilər mə. Həmən o ayağını dupler elədilər. Dedi ki, mən anava demək mənlikdir.
Biraz ki siz deyə bilmirsiniz anınıza. Anımın bəs ayağı bıddan kəsilməlidir, dizdən yuxarı. Yəni, yaşamanı istəyirsinizsə, mən həkiməmsə, mən inanırsa belə kəsək. Oğlum deyir ki, mən anamı onu heç cürə deyə bilmirəm, deyib anama mən deyərəm. Mən də çağırdı yana, dedim doktor, doktor sizsiniz, hardan lazımdır, oradan da kəsin ki, mən bu ağrı acı məndən gitsin, yaşayım. Yəni, bir evladım subaydı, 30 yaşı var. Hələ mən ona bir gün ağlaya bilməmişəm. Hər ananın özünün arzusu var. Yəni fikirləşdim ki, bu evladımı evləndirəyim, çoxsa evladımın toyunu görüm. Birinci, mən hörmətli prezidentimlə üzmü tuturam, onun xanımına, onun qız balalarına nə əllərindən köməklik gəlirsə, mən bu vəziyyətimə köməklik eləsinlər. Bunu istəyərəm, xahiş edərəm.